Mən Elmin Bayramov, Qəbələr rayon Moxluman kəndində yaşayıram. Oğlum Bayramov Səmədi keçən ayın 27-si Qəbələr rayon xəstəxanasına aparmışam. Bir balaca xəstələnmişdi. Orada öz həkimi, Şəfəq familiyasını bilmirəm. O gəldi, baxdı metestrası ilə bir yerdə, sistem qoşdular və sistemdən sonra oranın şöbə müdürü Şirin həkim gəldi. Gəldi, baxdı üzümüzə, bizə dedi ki, sizsiniz? Dedim, bəli, bizik. Və çıxdı, getdi. Və ondan sonra zəng eləyib metestranı, bir də həkimi çağırdı öz otağına. Otağından 15 dəqiqə sonra metestrası gəlib. Gəlib, sistem qoşulmuşdu. Sistemə bir dənə iynə vurdu. İkinci iynəni doldurulmuş şəkildə xalatının cibindən çıxardıb damarına vurdu. Damarına vuran kimi uşaq başladı əsməyə. Və ondan sonra ancaq mənim uşağım bir dənə papa sözü deyə bilib. Ondan başqa heç bir söz danışa bilməyib. Mən qışqırdım və metestrə qaçaraq kaldorun u başında öz otağına girib qapını bağladı. Və ondan sonra o metestrə gəlmədi. Aradan yarım saat keçmiş, öz həkimi gəldi, dedi, narahat olma, qoxulu bir iynə döyülü, heç nə olmayacaq. Və 20 dəqiqə sonra həkim məni çağırdı, dedi ki, bu uşağın vəziyyəti ağırdı, bu uşağı yanında bir diaqnostika xəstəxanası var, ora aparmalısın. Və özləri kömək elədi, apardıq həmin diaqnostikada yerləşdirdilər. Və salam, ondan sonra tanımadığım bir həkim var idi orada, cavan oğlan, metestralarla bir yerdə. Onlar dedi ki, onlar da sistem qoşdular, dedi, qoxulu bir şey yoxdur, narahat olma. Ancaq o həkim tez-tez sağda baxırdı. Ancaq sistem, başqa heç bir şey eləmirdilər. Elə bil ki, gözləyirdilər ki, saat vaxtı vurduqları iynə bu uşaq ölməlidir. Haradasa 20 dəqiqə qalmış, elə bil ki, həkim tez-tez baxır. Mənə həkim dedi ki, bu uşağa qan lazımdır. Orada da mənə demişlər ki, qan lazım olsa problem deyil, bizdə qan var. Mən qaça-qaça getdim, o həkimlərdən qan istədim. Onlarda heç biri yox idi orada. Başqa bir həkim mənə dedi ki, qanımız yoxdur. Və ondan sonra mən qaça-qaça gəlib, Şəki rayonuna zəng elədim, hansı ki Talasimiya mərkəzin filialı oradadır. Orada həkimə zəng elədim, həkim dedi ki, narahat olma, qan var, nə vaxtı gəlsəz burada qan var. Mən 40 manat pul verib taksi şoförünə, taksi şoförünü yola saldım. Və qayıdıb balinsiyaya gəldim, gördüm ki, Səməd Ucu təmiz çörülüb da, heç nə danışmır və ağrı çəkir, zulüm çəkir. Birdən-birə pisləşdi. Və ürəyə dayandı. Həkimlər gəldi, heç bir şey, həmin dəqiqədə ani sukut ürəyə dayandı. Və salam, hadisə belə olub. Siz şübhə eləyirsiniz ki, yəni o vurulan iynə nəsə... Həmin o vurulan iynə mənim uşağımı öldürübdür. Yəni o vurulan iynəni vuran həkimlə deyil, yəni tibb bacısı ilə deyil, xəstəxananın rəhbərliyi ilə görüşmüsünüz, yəni bu barədə onları məlumatlandırırsınız. Xeyr, ondan sonra heç bir məlumat. Və mən çıxdım çölə. Ki, yəni Səmədi aparmaq üçün, şey, dünyasını dəyişib aparmaq üçün öz kəndimə. Skorulardan istədim, heç biri mənə skoru vermədi ki, bizdə belə bir maşın yoxdur ki, meydə aparan maşın yoxdur. Sağ olsun orada taksi şoförləri mənə yazıqları gəlib kömək elədilər, maşın tapdılar, mən apardım. Mən orada 102-yə zəng elədim ki, Azərbaycanda bir dənə işləyən 102-dir. Xahiş edirəm, mənim xəstəmə aparın, mənə kömək eləyin. Ki, maşın versinlər, mən öz meydimi aparım. Mənə dedi ki, 5 dəqiqə gözlə. 5 dəqiqə gözlədim. Mənə dedi ki, bizdə elə bir şey, qanun yoxdur ki, 102 bu işə baxsın. Və salam, mən dedim ki, mənim uşağımı öldürüblər burada 102-yə. Öldürüblər alçaqlar. Maşın vermirlər aparmağa. Baxın, düşünün, baxın. Öldürüblər sözü demişəm. Bu günə kimi... Bir dənə polis yoxdur ki, gəlib maraqlana ki, sən axı bu sözü demisən. Siz bu iradlarınızı deyədim, bayaq dediyim kimi, o həkimlərə, ondan sonra xəstəxanaya bildirmişsiniz mi? Xeyr, bu vaxta kimi xeyr. Bəs hüquq mühafizə orqanlarına, deyəcək, prokurorluq azadar. Heç bir şey, heç bir kimi öldürənlərə mən şikayət edəyim. Axı, mən zəng eləyib 102 xidmətinə demişəm ki, mənim uşağımı öldürüblər. Bu vaxta kimi maraqlanmıyırlarsa, mən kimə şikayət edəyim ki?